Sabah tezdən saat 09:00-da Bakı Beynəlxalq Avtovağzal kompleksində 1-2 ay fasilədən sonra avtobuslar regionlarımıza yola düşəcək. Qafqaz İnfo xəbər verir ki, bunu Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin rəhbəri Nuridə Allahyarova bildirib. O deyib ki, avtovağzaldan 72 istiqamət üzrə 663 avtobus sabahdan etibarən xidmətə cəlb olunacaq. Səfərdən öncə sərnişinlər şəhərlər arası və rayonlar arası avtobusların fəaliyyətinə dair təlimatla avtovağzal.az saytından tanış olsalar daha yaxşı olar deyə Nuridə Allahyarova sözlərini əlavə edib.